Fəaliyyəti dayandırılmış Azərbaycan Beynəlxalq Universitetinin rektoru, hazırda Fransada mühacirətdə olan Elşad Abdullayev, ölkə başçısı İlham Əliyevə, baş prokuror Zakir Qaralova və qardaşı Mahir Abdullayevin işi ilə bağlı yaradılmış müstəqil istintak komissiyasının sədri Eldar Camalova müraciət ünvanlayıb. Sabiq rektor müraciət məktubunda yazır. Stat: Ramiz Zeynalov iddia edir ki, Mahir Abdullayev qardaşı Elşad Abdullayevin pulunu götürüb qaçıb və bir müddət Kürdəmirdə qohumlarının evində gizlənib. Elşad Abdullayev qardaşını özü öldürüb. O daha sonra biraz da qabağa gedərək deyir ki, digər qardaşım Eldəniz Abdullayevin bəzi şeyləri bildiyi və bunu açıqlamaq istədiyi üçün mən zəhərləmişəm. Gördüyünüz kimi Ramiz Zeynalov məni xüsusilə ağır cinayətlər törətməkdə ittiham edir. Mənə şər atır. Daha sonra Elşad Abdullayev Azərbaycan Respublikası Baş Prokurorluğunun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinin xüsusilə mühüm işlər üzrə müstəntiqi ədliyyə müşaviri Elmar Məmmədovun adını çəkərək iddia edir ki, onun 27 il 2012-ci il tarixli qərarı prokurorluğun müstəntiqi Azərbaycanda adam oğurluğu ilə məşğul olan mütəşəkkil cinayətkar təşkilatla əlbir fəaliyyət göstərir.